Əri vəfat etdikdən sonra 5 yaşlı Gülüzarın anası Ağdam rayonu Mərzili kəndindən Füzuli rayonunun Qacar kəndində yaşayan anasının evinə köçüb. Sonra hər il üzüm tədarükü mövsümündə Sarışın kolxozunda işləyib. Elə burada da 17 yaşlı Gülüzar 27 yaşlı Slaviklə tanış olub. Başa düşürəm. Çoxdandan danışmıyor, deyil mi? Deyin ki, incə öyle baxırsın. O mənə ismarışlar göndərirdi, məktub yazırdı. Xabarına yaram. İmçıxan cəhirin, gələmək, bolu para var. Namaqlı qarqa. Deyirdi, nə olursa olsun, mən səni almalıyam. Mən isə qorxurdum ki, bizimkilər onu qəbul etməzlər. Çünki başqa millətdən idi. Bu ha salımlı, meyim sana salımlı. Qaroğalı unutun imişdi. Kimsə anama pıçıldamışdı ki, qızın filankəslə gizli görüşür. Anam məni yanına çağırıb dedi, bizdə elə adət yoxdur. Azərbaycanlı oğlan başqa millətdən qız ala bilər, amma Azərbaycanlı qız başqasına gedə bilməz. Güdümüz verə, hayı, hayaqçı ki, Azərbaycan künü mə? Bəs Azərbaycan künçülü? Dandım, dedim, yalan deyirlər. Lakin yenə xəlvətdən görüşürdük. Bizə kimi qələ salınan xəbinin soda, dübin çıqa. Sonra onlar sözləşib qaçırlar Slavikin əmisi gilə ki, yerlərini bilən olmasın. Lakin Gülüzarın qardaşları onu tez tapıb geri qaytarırlar. Axbeksiyə qalıb. Bıçaqla gəlmişdilər, Slaviki öldürməklə hədələyirdilər. Məni kilitlədilər, 10-12 gün eşiyə buraxmadılar, hətta döydülər. Ay, tez qıspanik. Tələb edirdilər dilimdən kağız verim ki, o məni zorla qaçırıb. Bir də giriz verirən sudda parnında. Çox fikirləşdikdən sonra dedim, yox, istəmirəm ki, onu həbsə salsınlar. Mən onu sevirəm. Minə yesirim. Bugün Gülüzarın 4 uşağı var. Gennadi, Aşot və Hayk əskərliyi başa vuruflar və ataları ilə Stepanakertdə və Şuşada tikintilərdə işləyirlər. Qızı Vera da 7 yaşdadır. Bir ana kimi övladlarının başqa millət nümayəndəsi ilə ailə qurmaq qərarlarına necə yanaşdığını soruşuram. İndi ananın nələr çəkdiyini anlayırsanmı? Şumanı biraz qalmış. Bəli, mən indi anamı yaxşı başa düşürəm. Mən erməni oğlana qoşulub qaçanda anamın nələr çəkdiyini anlayıram. Yesi, sırdan asmini. Tam səmimiyyətlə deyirəm. Mənim üçün gəlinimin milli mənsubiyyətinin əhəmiyyəti yoxdur. Bəs öz ilki maçqız Azərbaycansı kimi. Amma istəməzdim ki, qızım Azərbaycanlıya geçsin. Mən nə dediyimi yaxşı bilirəm. Lakin Slaviklə ailə qurduğuma görə peşman deyiləm. Gülüzar həyatından və qonşularından razı olduğunu bildirir. 5000 lir inzasım ki, hovuz, hinçiz. Deyir, hamı onun Azərbaycanlı olduğunu bilir. Müharibənin qızğın vaxtı belə bir acı söz də deyən olmayıb. İki təzə otaq tikmişik. Yavaş-yavaş evi təmir edirik. Hər şey yaxşıdır. Lakin qardaşlarım, bacılarım və anam üçün çox darıxıram. Divanalılar. Aşağı divanalılar. Mən onları aşağı divanallarda qoymuşam. Kiçik qardaşımın Jdanovda evi var idi, bəlkə oradadılar, bəlkə də Bakıda. Mən onların yerini bilmirəm, amma onlar bilirlər ki, biz Sarışəndə yaşayırıq. Gülüzarın atası 2 dəfə evlənib, əvvəlki nigahından onun 6 oğlu olub, ikincisindən Gülüzarın anası ilə 2 oğlu və 2 qızı. Gülüzar xüsusilə kiçik qardaşlarını çox istədiyini bildirir. Onların adlarını sadalayır, lakin artıq Qarabağ erməni ləhcəsi ilə Qəzənfərə Qəzənpər deyir, Müzəffərə Müzəpar. Biz hər ehtimala qarşı onların adlarını dəyişmişik. Anam 2 böyük uşaqlarımı kiçik yaşlarında görüb, o biri oğlumla qızımdan xəbəri yoxdur. Ən çox anam üçün darıxıram. Əvvəllər gecələr gizli ağlayırdım. Yerini bilsəydim, quşa dönüb uçardım onun yanına. Zidini maqtışkin, tırımkin, ürəskişdin verirgə.